Əmən isaqni tombalasını məlumat topluyurdum. Harca alındı olub, hadə vəfat edib. Bu əyni birliyi necə yerlənə bilərəm? Burada bir şey tapdım. Deməli, isaqni damar vasitəsilə universitetə qəbul olur, kəmits analizatə qəbul olur və burada elmi göcəylə müəyyən səviyyələrə qalxır. Lakin ə, əsas məsələ burada 1666-cı ildə kəmitsdə, yəni universitetdə tam eplemiyasi deyə bir xəstəlik baş verir eyni bizim koronavirus kimi və bununla bağlı immun sistem dayandırıla və isə qan onun anda olduğu kəndə yenidən çəkir. Burada adının təsvirnaməsi verilib, əlamətlər falan çox oxşayır. Yəni bunu təsadüfə yol tapdım, paylaşmaq istadım. Əlamətləri necə zildə və harda yayıldığı, eyni zamanda burada yani yayıldığı bölme var. Lakin burada Taun'un yani tam epdemiyasının arasında yayılıp hayvanlardan ise münasibet vasitesiyle insanlara geçip, Yani burada hayvanlar arasında yayılma xeritası verilib. <laughs> XBT yani burada aydınlaması verilib. istəlilərin beynəlxalq təsnifatında kodu A20 olaraq tanınır. Eyni zamanda ICS-də 10 ədəd təsnifatı mövcuddur.